Cari mövsümün əvvəlində Neftçidən Qarabağa transfer olunan Ramil Şeydayev qış fasiləsində yenidən klub dəyişə bilər. Ağdam təmsilçisinə yaxın mənbələrdən daxil olan məlumata görə, 30 yaşlı hücumçunun 6 aylıq icarə ilə Zirə futbol klubuna göndərilməsi real gündəmdədir. Məsələ ondadır ki, Şeydayev mövsümün ilk yarısında Qarabağda stabil oyun praktikası qazana bilməyib. Formaya düşməsi vaxt apardığından baş məşqçi Qurban Qurbanov hücumçudan əsasən epizodik şəkildə yararlanıb. Üstəlik, futbolçunun Çempionlar Liqası üçün iştirak ərizəsinə salınmaması onun Avropa oyunlarında şanslarını da sıfıra indirib. Bu isə həm klubun, həm də oyunçunun maraqlarına uyğun yeni variant axtarışını sürətləndirib. Digər tərəfdən, Zirədə hücum xəttində vəziyyət Şeydayev üçün əlverişlidir. Komandanın baş məşqçisi Rəşad Sadıqov hücumda daha çevik və təcrübəli oyuncuya ehtiyac duyur. Uzun müddətdir zədədən əziyyət çəkən David Volkov hələ tam hazır deyil, Yegor Bogomolski isə gözlənilən məhsuldarlığı göstərə bilmir. Bu fonda Şeydayevin Zirədə əsas heyətdə yer alması və davamlı oynamaq şansı yüksək qiymətləndirilir. Hüquqi baxımdan da problem yoxdur. Şeydayev mövsümün əvvəlində Neftçinin iştirak ərizəsində yer almadığı üçün mövsüm ərzində 3-cü klubda çıxış edə bilər. Bu amil icarə keçidini asanlaşdıran əsas detallardan biridir. Tərəflər arasında danışıqların davam etdiyi, rəsmi qərarın isə yaxın günlərdə açıqlana biləcəyi bildirilir. Sizcə, Ramil Şeydayev Zirəyə icarə olunarsa, yenidən əvvəlki formasına qayıda biləcəkmi? Bu keçid onun karyerası üçün doğru addımdırmı? Fikrinizi şərhlərdə yazın. Belə son dəqiqə transfer xəbərlərini qaçırmamaq üçün abunə ol.